Hervaxınız xeyirli olsun dəyərli futbol sevərlər. Futbol Mədər Kapda yay mövsümündə günün gözlənilən maraqlı bir qarşılaşmasında bir yerdə Yalantırs komandası ilə İnam Əvəzkə futbol klubu qarşı qarşıya gəlir. İki komanda uğurlar arzu edək, güclü olan qalib olsun. Zərbəsi qol gəldi hesabatçılar. Nəfəsə uzalaşma sərkən. Uzalaşda bilmədilər. Rolxan zərbəsində top qapıdan keçsi. Hesabatçı oldu. Hesab 1-0 oldu. Antars komandası 1, İnam komandası 0. Cavit Kömrə Orxa Kömrə Antarda gəlir qollar Gəlir 2-2-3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 -
Siamo comando San Capitano. Xavi. Tali. Smaya. Tale. Norale. Tale. Zerbe Ismail defetti. Tale. Sino da esce lì Norale. Ceo. Norale. Şimdi İtalya. Aklına çevir. Bizden atalım. Ceyo. Kamra. Niyazi. Nurali uzaklaş orada. Qüdrət, keçir bir rəqibinə Qüdrət. Qapçını da keçir, sonra da Kamran. Burada oyuncu da Şili, Andış Qamasa Murad meydana daxil oldu Taliyin yerinə. Cavit. Nicat. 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 Dəqiq zərbə. Fərqi minimum endirdi Nicat. Hesabı 2-1 oldu. Antic komandası 2, İnam komandası 1. Ekrem. Nurali. Arapasa.
kam u turmat u top, zërë për ndre firme të Sovjet. Kajta pozun të shumërat, kajta në pozun shtu Zavit e Garsha. Çavi tek gelmişin zonunu sektin arasından top kapıya sigam eklendi. İsmail yine abla da bu zerbeni def etmeye nail oldu. Kudret. Saat Zavi. Kamera. Kamera girdi. Semet. Kudret. Kudret. Raket gönderdi sanki. Masaklı direğin yanına top meydanı terk etti. Nurali. Zavit. İsmail'i birebir de inamladı. Nizat araya girdi. Murat Nurali. Nurali'yi uzaklaştırdı. Top etkisi, Zavit. Güzel be, Nizat'ta. Kamera. Murat. Sırata Nurali. Nurali. Ezik var ona karşı Niyazi. Semet. Aman ötür Mesih'i Zavit çatabileceği mi? Topa kamera dağıtı çatan tarafta. Lani Azide. Kamera. Zavit. İsmail. Bire bir dinamlı da her zaman olduğu kimi. Kudret. Nizat. Top etkisi İsmail'da kaldı top. Ceo. Niyazi. Niyazi. Kudret. Ve İsmail def etti Niyazi. Başak geçmedi. Uzun mesafe alınmadı. Niyazi. Semet. Kapitan da top. Niyazi. Cinada Zavid benim sevdiği topa. Getirmek kesmedi. Ceyhun'a eksizim şansı olabilir. Hunters komanda satına. Ceyhun bir keçir rakiplerini güvetli seyirme. İnanmadı kapça. Evet. Nicat. Nicat. Nicat.
Bu iki qayda pozisiyası yoxdur. Ceo itirmədi topu. Oyuncu da yaşı eləyir. Hadırçıqa Mağazan Nail Rəhman meydana daxil oldu. Cəmiyyət Niyazi. Cavi. Kapit keçir Kamra. Kapitan keçir vermədi rəqibə. Hunters komandasının kapitanı irəliyib topla yüktürməsi Murad. Künsən zərbə. Qüdrət Niyazi. Qüdrət Niyazi özü zərbə indirmədi. Rəqiblərinin üzərinə çəkdi. Etdirmədi isə Qüdrət fərqləndi. Hesaba bərabərlik gəldi. Hesab artıq 2-2-dir. Xatırladım ki, Hunters komandası 2 inam. Əsgər bu. Klubu 2. Ekrem. Niyazi. Burada oyuncu da eşiliyi də başda top. Səmədin yerinə. Xeyyam meydana daxil olub. İnam komandasında. Cahat Xeyyam. Səbə bilmədi topa. Nurali. Dali. Rəma. Nurali. Nurali. Keçət vermədi. Yüksəli qazandı top. Künsən zərb olacaq. Tali. Yazı Arapasa. Tali. El Rehman. Nurali ile oynadı. Nurali uzun bir ötürme. İcad Nurali yüksəldi. Orka El Rema. Cavid araya girdi. El Rema'da kaldı top. El Rema. Zərbəsi Kürəm. Şərikətdə mənimsəməyə bacardı topa. Qüdrə. Orka. Orka təkrar zərbə. Hunters komandası yenidən öndədir artıq. Orxan bəkləndi. Qüdrət. İcad. Bəli qapçını sığortaladı El Rema. Niyazi araya girmək istəyir. Ali. Qüdrət. Ötür məni oxudu. Xeyyam. Çat çevirə bilmədi topu. Niyazi. Üçün nəzər bəcəkdə alınmadı.
Толе! Mura dosta, mura dosta, tutti! Vedo un zombie retro metalli! Sì, oh! Non so chi si mette zombie! Vedrat! Vedrat, serve che si mette! Serve che si mette! Toma un lato! No, vediamo la sua torre retro messa in aieni, te ne so, va bene, va bene, lì, cari! Sì, creo. Vedrat. Non lascia il turno. Ora. E lo è ma. Abbiamo dei fettini oggi. Vedrat. Niazzi. Non ce ne serve lo so. Zerbe Gudret tamamladı. Karşısında kalmıştı top dəqiq zərbə ilə. İkinci topu göndərməyə bacardı. Hesab 4-3 oldu. İnam komandası 4. Artıç komandası 3. Çok maraqlı bir oyun izləyirik. Dəqiqli ön planda da. Karşılaşmada da. Zərbəsi keçmədi, təkrar zərbə İsmayal. Murad. Ciyo. Niyazi. Nurali oraya girdi, Nurali ötürme, Ceyhun tamamladı. Dolaşma bilmediler, hesaba yeniden beraberlik görev. Kudret. Kudret, yitirmedi topu, Kudret zerbe geçmedi. Vedrat. Nurali, CEO merkeze benimsedi. Yakalı Cavit'ten. Elin zərbəsi kesmedi Kudret. Arapası Seyit Ali. Sürüşerek turmanın karşısını kesmeye bacardı. Xeyam. Cavit. Dəqiqli ön planda. Məhz bunu daha öncə qeyd etmişdim. Üçüncülərdə
Sen buraya gelmedin. Şu şekilde istifade edirlər. Dəqiq zərbələrlə topu əmin nöqtələrə göndərməyə bacarırlar. Həkim qolla deyir ki, səni bitirdi. Bir neçə dəqiqəli fasilədən sonra yenidən bir yerdəyik. Kinsə başlayır oyun qaldığı yerdən. Davam edək. Nəzər çatdırım ki, hesab 5-4-dür. Panthers komandası 4, İnam komandası 5. Görək Kinsə nələr baş verəcək. İkisə də maraqlı, yüksək tempdə gərgin. Həmçinin mübarizə də ola bilir ki, sənə şahid oldu. Fərqdə minimumda da hər iki komanda ilk hissədə dəqiq zərbələrlə fərqləndi. Qüdrət! Olamadı bu səfər. Kimsədən maraqlı da fərq. Artacaq mı yoxsa? Geridən üçmə gələcək. Qarəyə zərbəsi keçmədi. Qüdrət! Direyə tuş gəlir zərbə maraqlı. Epizod Tari El Rema Sinadan Nurali topladı. Nurali zərbə keçmədi. Murad El Rema gəlişinə yerlə zərbə, dəqiq zərbə. Rema fəkləndi. Hesaba bərabəli gəldi. Hesab 5-5 olur. Kartlar yenidən paylanır meydanda. İnam komandası 5, Hunters komandası 5. Nicat. Cavit topladı. Nurali inamlı da topu komandasına kazandırdı. Ceyo. Səməd keçid vermədi. Qüdrət. Rəma təqib edir onu. Qapıdan zərbə, İsmail qapıdan zərbə, top hərəkətliyi qazandırdı. Tali. Nurali, içine atı Tali. Ara pası Hüseyin Murad yaxşı çevirdi. Ceyo. Zərbəsi. Ekrem İnamlı da köyünsünə zərb olacaq. Tali. Ekrem. Ay qardaşım, sənə deyim, ayla. Nurali, İsmail. Xəyamda qalır top. Murad. Qapı qarşısına. Xəyam uzaqlaşdırdı Nurali. Topu rəqibinə vurur, meydandan çıxardı. Qüdrət yan xəttə topu hərəkətliyi qazandırır. Cavit. Yenidən Qüdrət. Topu etkisi Əli Rəma. Səməd araya girdi. Cavit. Qayda bozulmuşdu. Tali qaydanı bozulmuşdu. Akrobatik şəkildə zərbə çəkdi. Qüdrətdən gəldi İsmail İnamlı da.
μου. Τσιό. Τσάβι ρε κοίτα. Νουρελί. Σεμέτ Μουρά. Τέγι ξέρμε. Κύρλε ξέρμε. Αντας καμάντας ο Νεκετσίρ. Μαραγλή πυρ ον ιζέρε έγκαταν. Πυρ. İnam komandası bir Antres komandası. Rakibini üstelemeye bacarır. Hesap 6-5'di çok kollu. Maraqlı bir oyun izleri. Cavi dalın batan Gümrük'te boşluydu. Bir məhsullar ötürməklə. Kola çevirə bilərdilər epizodlarını. Alınmadı. Tali. Təzik var ona qarşı. Tali. Qüdrət, Tali, İsmail uzaqlaşdırdı, təkrar zərbə, alınmadı müdafiəçilər, çox inamlı da, suğortaladılar qapçına, həmçi İsmailin özü olsun. Nurəli, Ciyon, keçmədi zərbə. Heya. Semet. Kapital. Qüdrət. Qüdrət. İsmail inamlı da keçid vermədi rəqibinə bu epizodda. Orxan əksizom şansı var. Ayaq saxladı, tələsmədi. Minimal hesablı üstünlükləri yəni qarşında var. Tali. Savit Qüdrət. Qüdrət zərbə keçmədi. Elrəman Səmər. Qüdrət Ayağa müdaxilə Cərmə cərməsi olacaq Nurəli ötürməni oxudu, onun zərbəsi uğursuzu. Nicad Qüdrət, Nicad yaxşı paslaşdılar, amma zərbə. Keçmədi. Tali Orxana doğru Niyazi. Niyazi Səmər Kamra Qayda pozulmuşdu Kamrana qarşı qayda pozulmuşdu Thank you.
Çinə fərqini ibarət canlı səhd qurulub. Ekrem qapıda diqqət et. Taliyyə topun arxasında Taliyyənin zərbəsi canlı səhddi. Keçmədi. Nurəli, Əli Rəhman ön istiqamətində, Əli Rəhman. Xeya, Nurəli araya girdi. İsmail Yazı qarşıladı Əli Rəhman İcad Səməd Zərbə çəkdi, keçmədi Tali Qüdrət Xeyab Tali Nicad Niyazi Niyazi keçir rəqibini Niyazi Xeyyab Çevirə biləcək mi topu qüdrət Nurəli keçit vermədi Arapas Hüseyin, Nurəli ayaq qoydu, kömrə Səməd araya girdi Qüdrət Qüdrət Niyazi, Qüdrət Niyazi Keçmədi Niyazi Qüdrət var idi, künçən zərbə Evet Qüdrət Orada bir dəqiqə gəlir Taymatı qıtın ötürə Antas komandası olur Nurəli Sürətli döyürmə Səməd
Necat. Roşan Binlet düzleyir. Kudret. Kudret zərbə keçmədi. Qancanlı səhli qurdular müdafiədə. Səməd. Sovet. Ortaya gidin, ortaya. Sovet, köşe rakibini. Yazın da 6-5 çok, ne yazın? Samet, Niyazi, Sovet. Kudret, Sovet. Kudret, ötürme, Necat. Çok güzel pasajlar, çok güzel pasajlar. Çəkçiyə düşə bilmədilər. Akrobatik şəkildə zərbə çəkdi, keçmədi. Səməd, qüdrət. Dəli. Niyazi araya girdi. Niyazi. Səməd. Çevirə bilmədi topa. İsmail'dan uzun bir ötürmə Murad. Nurali. Ceyhan Nurali. Zərbə. Muraddan qapçı. İnamlı da İkrəm Künsən zərbə alacaq. Hakim də sağdan nəzər yetirir. Qarşılaşmanın bitməsinə az qalab. Şansa Orxa Haşim Şünsün zərbəni işarə edir Aziz Səməd Qüdrət Cavid
Semen. Köşe zerbe. Oyuncu. Yazı. Tabi. Talih uzaklaştırdı. Gol geldi Talih. Muhteşem bir gol. Uzağa mesafede. Ben de son dakikada koydu. Üçüncü turda. Turnirin sonuna kadar yanında kalacağı bir gol. Uzaklaştırırdı mı? Kapıya mı gönderirdi ama neydirse çok yaxşı alındı Ekrem. Uzansa da zata bilmedi. Gözler daha kimde? Bence bu golün üstüne gol gelmemeliydi. Heya. Yazık, geçmedi. Cavit, Cavit İsmail, Nabudu kapçı, Cunov'un seyirleri, komandasına qələbə kazandırmaqda, qələbə kazanmaqda kömək oldu. Topu etkisi Murad, kapçı ile yüzbe yüz Əli Rəhman da kömək gəli Murad. Son nöqtəni koydu, hakim bu qolla da qarşılaşmanı bitirdi. İnam komandası 5, Hunters komandası 8. Maraqlı bir oyun izlədiyər. İki komandanın bu oyunlarda uğurlar arzu edirik. Sağ olun, salamat qalın.